Şəmkir rayonunda da Novruz bayramı münasibətilə el şənliyi təşkil olunub. Heydər Əliyev mərkəzinin qarşısında keçirilən bayram tədbirində qonaqları Dədə Qorqud və Bahar qızı salamlayıblar. Daha sonra bayram tonqalı çatılıb. Bu bayram xalqımızın milli mənəvi əxlaqi dəyərlərini, məişətini və mətbəxini özündə əks etdirir. Novruz dünya azərbaycanlıları tərəfindən böyük sevinç və fəxrlə qeyd olunan ən əziz bayramdır. Çıxış eləyənlər dövlət səviyyəsində bayram edilən Novruzu torpağın oyanması, təbiətin canlanması, həmrəylik və birlik bayramı kimi təcəssüm eləyiblər. Novruz atributlarını özündə dolğun əks etdirən şənlikdə keçərlə Kosanın şən zarafatları, populyar müğənnilərin çıxışları bayram ovqatını daha da artırıb. Tədbir şən mahnılar və rəqslər eləcə də maraqlı viktorinalarla davam edib. Göygöldə isə Novruz bayramı şəhər stadionunda keçirilib, bayram təbrikləri, ən xoş istəklər, arzular səsləndirilib. Novruz xalqımızın ən əziz bayramıdır. Bu bayramda xalqımızın torpağa məhəbbəti, yurt sevgisi, vətən eşqi, adət ənənələrimiz əks olunur. Bayram tədbirində Novruzun atributları, keçəl və Kosanın şən zarafatları, əyləncəli oyunlar bayramı daha da yadda qalan eləyib. Göygöl mədəniyyət işçilərinin bayram münasibəti ilə təqdim etdikləri rəngarəng konsert proqramı iştirakçılara xoş anlar yaşadıb, bayram tonqalı alovlanıb. Tonqal ətrafında şən rəqslər, ədəbi bədii kompozisiyalar, idmançıların nümunəvi çıxışları təqdim olunub. Göygöl ictimaiyyəti eləcə də Novruz bayramını en sayılı hərbi hissədə əskərlərlə birgə qeyd eləyiblər. Bayram sovqatı ilə yüklənən maşın karvanı ön cəbhədə yerləşən əskərlərə çatdırılıb. Bu əziz gündə əskərlərin yanında olmağın qürur verici və şərəfli olduğunu deyən natiqlər belə bir inam ifadə ediblər ki, ən yaxın zamanda torpaqlarımız düşmən işğalından azad olunacaq və bayram tonqalları doğma Qarabağımızda alovlanacaq. Sonra rayon ictimaiyyətinin bayram sovqatları əskərlərə təqdim olunub.